Sindoriu və Pençak silah döyüş növü üzrə Azərbaycan yığma komandası dünya çempionatında mübarizə aparacaq. Yarışda ölkəmiz böyük heyətlə təmsil olunacaq. Bu barədə Gənclər və İdman Nazirliyinin Sindoriu və Pençak silah üzrə koordinatoru Oruc Məmmədli məlumat verib. Onun sözlərinə görə bu idman növündə maliyyə imkanları geniş olsa daha böyük nəticələr əldə oluna bilər. Problemlər oldu ki, maliyyə cəhətdən, yəni biz təqvim planında olan bəzi yarışlarda tam heyətin iştirak edə bilmirik. Bu da maliyyə ilə əlaqədardır. İndi inşallah gələcək, yəqin ki, tam heyətlə iştirak edəcək və nəticələr daha da ürək açan olacaq. Adı çəkilən idman növünün inkişafı məqsədi ilə federasiyada kadr dəyişikliyi edilib. Federasiyanın yeni vitse-prezidenti Ramin Babayev Azərbaycanın yaxın gələcəkdə bu döyüş növünün mərkəzlərindən birinə çevriləcəyini deyib. Burada daha çox xarici dövlətlərdən gələn azərkeşlərin burada demək, buranı bir mərkəz də olmasa, artıq dünya səviyyəsində başqa qurumlar necə Azərbaycan dünya səviyyəsində öz sözünü deyibsə, bu sahədə də idman növü sahəsində də Azərbaycan artıq necə deyim, ilk beşliyə daxil olan ölkələrdən olsun. Qeyd eləyək ki, 2017-ci ildə Avropa çempionatına ev sahibliyi etmiş Azərbaycan yaxın gələcəkdə dünya çempionatını qəbul etməyə namizəd ölkələrdən biridir.